Vəkil Şəfiqə Nağıyevanın İlgizlə İzlə proqramında səsləndirdiyi ifadələr bir mənalı qarşılanmayıb. Vəkil Şəfiqə Nağıyevanın X həyat yoldaşı ilə problem yaşayan qadınla mübahisəsi düşüb. Mübahisə zamanı tərəflər bir-birini təhqir edib. Emosiyalarına sahib olmayan Şəfiqə Nağıyeva efirdə olduğunu unudaraq qadını hədələyib. O, tərbiyəsiz sözləri sənə edirdəcəm, görərsən. Sən mənə sübut eləməlisən, amma mən sənə edirdəcəm, görərsən.